Salam, hər vaxtınız xeyirli olsun, hörmətli izləyicilər. Həyat xətti verilişi yenidən efirdədir. Bələdçiniz mən, Elçin Süleymanovdur. Həyat xətti verilişinin bugünkü qəhrəmanı sözün əsl mənasında qəhrəmandır. Azərbaycan Respublikasının İran İslam Respublikasındakı səfirliyinə silahlı hücum zamanı şəhid olmuş Orxan Əsgərovdur. Ən böyük arzu qızım özəsə Türkiyədə tibb universitetinə daxil olsun. Hadisə baş verməmişdən bir qabaq da telefonla danışdım, xeyli danışdım. Dedim, aman qurban, çox narahatam, ürəyim darıq, məni sakitləşdir. Dedim, ama qorma, bura yağış. Hiç nə yoxdur. Sən də sabah başımda bu hadisə gəldi. Mən tez-tez onun yadına salıram, biz keçdiyi vaxtları, bir yerdə olduğumuzu, deyməyimizi, gülməyimizi. Deyir, sonra da adam gəlir ki, başa düşsən ki, yox, artıq bu olmayacaqdır. Biz hamımız çox sarsıldıq. Hətta biz, mən özüm şəxsən özümü yuxuda hiss edirdim ki, yəni necə ola bilər ki, biz neçə gün bundan qabaq Orxan Əsgərovla əlaqə saxlamışıq, danışmışıq və bu gün artıq həmin insan yoxdur. Artıq şəhidət zirvəsini uzalıbdır.